Siz benim nasıl yandığımı nereden bileceksiniz? Siz benim nasıl... Həkimlərin səhv etmək ixtiyarı varmı sizcə? Cəmiyyət uğura alqış tutur, amma uğursuzluqları qınayır. Həkimlərə qarşı bu münasibəti dəyişmək üçün biz, yəni sıravi insanlar, həkim olmayanlar, ilk olaraq nədən başlaya bilərik? Səhv edən həkimi linç etmə mədəniyyəti sizcə bizi hara aparır? Yəni, səhvsiz insan yoxdur, Amir müəllim. Səhvsiz insan yoxdur, amma cərrahi əməliyyatda həkim səhvi olmamalıdır. Biz əmin olun ki, bütün ruhumuz, əlimiz, düşüncələrimiz, beynimiz, gözümüz hamısı bir komanda şəklində işləyir ki, səhv etməyək. Səhv etməyək. Bəli. Bu, özəlliklə həkimlərin bir mütəxəssis olmaq üçün həyatlarından ortalama 12-13 illərini ən az tamamən elmə, gecə-gündüz xəstəxanada qalaraq, bizim məsələn rezident qızlarımız var, gecə-gündüz xəstəxanadadılar. Yəni ki, gəzmək, sosial həyatı kasatlayaraq, əyləncəsini azaldaraq, necə deyim, dincəlməyini azaldaraq, istirahətini azaldaraq, bütün həyatı xəstələrlə, xəstə ruhlu insanlarla, xəstəxanada olmaq, yəni 12-13 ilin bir gəncin 17 yaşından başlayaraq 30 yaşına qədər bu illərini xəstəxanada keçirməyini insanlara aşılamaq lazım. Həkim olmaq çox çətindir. Yuxusuz gecələr deməkdir. Qalın-qalın kitablar deməkdir. Nə bilim, sutkada imtahanlar zamanı 4-5 saat, 3 saat, ağır uzmanlıq imtahanında gündə 10 saat, 12 saat dərs çalışmaq deməkdir. Yəni, bunları, bu həkim olana qədər keçilən yolları, müəllimlərin qınağını, müəllimlərin danlağını, bəzən üzr istəyirəm, xəstə ruhlu cərrahların, müəllimlərin xaricdə bizim başımıza gəlib, əməliyyat sırasında söyüşlərini, əlinin üzərinə neşlərlə vurmalarını götürmək deməkdir. Bunları insanlara aşılamaq deməkdir ki, həkimlər nə əziyyətlə gəlib bu mərtəbəyə çatıblar. Onda əminəm ki, insanlarda həkimlərə qarşı biraz agresiya azalar yəni. Nereden bileceksiniz? Siz benim neler çektiğimi nereden bileceksiniz?